Yazıb ki, bu tənləşdirmədə x plus y-in cəmini tapın. Deməli, x plus y-i istəyir. Deməli, mən x-y-i oradan yox etməliyəm. Onda necə edim? Baxın, burada əvəzləmə aparıram. X plus y-in kvadratı çıxılsın. X-y-i olsaydı, bu nə inirdi? 13 edirdi. Əvəzləmə deyəcəm, nə mənada aparıram. Bundan da mənfini çölə çıxardıram. İndi x plus y-i biz bir t desək və bunları tərəf tərəfə toplasaq, elir t kvadratı çıxılsın t bərabərdir 20. Bir də baxaq. Deməli, bunu açanda x plus y-in kvadratı çıxılsın 2xy ilə yazırdıq. O x-y-lərin biri gedəcək, qalacaq bu. Düz yazdıq. Bu da belə. Və bunları tərəf-tərəf topladım, aldım bu. X plus y-in cəmini istəməkdə əslində bu variantlar düzgün gəlməyib. T1 plus T2-ni istəyir. Onda o 1 edərdi vətə görə. İndi T-ləri tapın. T-nin biri kvadrat tənliyi həll etsəz 5 eləyir. Bir yerdə mənfi 4 edir. Belə. T-lər də nə idi? X plus y-lərdir.